Sağ olsun Eyyüz.5 efendim. Kazandırdı. Bak paltarları paltaryan maşın yiyecek. Evleri de tostoranla temizleyeceksin. Daha sen ne iş kalır ben bilmirəm de. Mənə də o iş kalır ki, mən də notebookda kaynanamı gözə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz de multivitamini dinleyin ki, bu hediyeleri siz de kazanırsınız. Sınalım gelinimin. Cavan Bakı, mehriban Bakı. Müasir Bakımızın çox maraqlı keçmişi və keçmiş tarixi var. Əziz sirdaşlarım, hər vaxtınız xeyirli olsun. Bugün biz sizə 1918-ci il yurdumuzun tarixinin ən şərəfli səhifəsini vərəqləyəcəyik. 1918-ci il may ayının 28-də müsəlman şərqində ilk demokratik cümhuriyyət məhz bizim yurdumuzda, Azərbaycanımızda bərqərar oldu. ...1918-ci ilin may ayının 28-dən başlayaraq baş verən hadisələrin xronologiyası sizə təqdim olunacaq. Bu ildə hansı hadisələr baş verdi? Kimlərin adlarını eşidəcəyik? Bütün bunlar bugünkü buraxılışımızda. ...1918-ci ilin 28 mayında Tiflisdə Azərbaycan Milli Şurasının üzvləri iclas zalına toplaşaraq Azərbaycanın müstəqilliyini elan etdilər. İstiqlal aktı 6 müddəadan ibarət idi. Birinci bənddə yazılırdı. Bu gündən etibarən Azərbaycan xəlqi hakimiyyət həqqinə malik olduğu kimi Cənubi Şərqi Zaqafqaziyadan ibarət Azərbaycan dəxi kamil əl-hüquq müstəqil bir dövlətdir. Azərbaycanın qeyrətli övladları və onların arasında Həsən bəy Ağayev, Fətəli xan Xoyski, Nəsib bəy Yusifbəyov, Cəmub bəy Hacınski, Şəfi bəy Rüstəmbəyov, Nəriman bəy Nərimanbəyov, Cavad Məlik Yeganov və Mustafa Mahmudov bu sənədin altında öz imzalarını təsdiq etdilər. Azərbaycan müstəqil bir dövlətdir. Milli Şuranın sədri Məhəmməd Əmin Rəsulzadə həmin toplantıda iştirak etmirdi. O daha vacib bir məsələ üçün əvvəl İstanbula, sonra isə Batuma yollanmışdı. Azərbaycanın müstəqilliyinin
bərqərar olması üçün onun ən böyük müttəfiqə, Osmanlı İmperiyasına böyük ehtiyacı vardı. Azərbaycan tərəfdən sənədi Xarici İşlər Naziri Məhəmməd Həsən Hacınski və Milli Şuranın sədri Məhəmməd Əmin Rəsulzadə, Osmanlı tərəfdən sənədi Xəlil bəy və ordu komutanı Vəhib Paşa imzalamışdılar. İkinci illərdə Bakıda inşa olunmuş və filarmoniya ilə düz üzbəüzdə yerləşən Sadıqov qardaşlarının mülkü Azərbaycan Demokratik Cumhuriyyətinin tanınmış simaları Fətəli Xanxoyski və Nəsib bəy Yusifbəylinin yaşadığı binadır. Bu mülkdə yaşayıblar bizim Cumhuriyyət xadimlərimiz. Fətəli Xanxoyski 1918-ci il may ayının 28-də Azərbaycan Demokratik Cumhuriyyəti özünün varlığını bütün dünyaya bərqərar edəndən sonra müvəqqəti hökumət yarandı və müvəqqəti hökumətin sədri Fətəli Xanxoyski təyin olundu. Azərbaycan hökuməti aşağıdakı xadimlərimizdən ibarət idi. Fətəli Xanxoyski, Nazirlər Şurasının sədri və Daxili İşlər Naziri, Xosrov bəy Sultanov, hərbi nazir, Məhəmməd Həsən Hacınski, Xarici İşlər Naziri, Nəsib bəy Yusifbəyli, Maliyyə və Xalq Maarif Naziri, Xəlil bəy Xasməmmədov, Ədliyyə Naziri, Məhəmməd Yusif Cəfərov, Ticarət və Sənaye Naziri, Əkbər Ağa Şeyxülislamov, Əkinçilik və Əmək Naziri, Xudadat bəy Məlikaslanov, Yollar və Poçt Teleqraf Naziri, Camo bəy Hacınski, Dövlət Nəzarətçisi. Bu şəxsiyyətlərimiz Avropa təhsili görmüşdülər və Azərbaycana qayıdıb quru bir yerdə sıfırdan başlanaraq dövlət qurublar. Bunlar böyük insanlardır və bunlar Azərbaycanın ən qeyrətli şəxsiyyətləridir. Bugün Azərbaycan Respublikası həmin o cümhuriyyətin varisidir və bugün də Avropada təhsil almış, gəlmiş gənclərimiz, şəxsiyyətlərimiz Azərbaycanın nəinki dövlətini qurublar və Azərbaycanın müstəqilliyini bu ağır zamanədə yenə də qoruyurlar. Allah hamımıza yar olsun. Ulu öndərimiz Heydər Əliyevin söylədiyi kimi Azərbaycanın müstəqilliyi əbədidir. Biz də bir Azərbaycan evladı kimi bu respublikanı və bu cümhuriyyəti qorumalı və təbliğ etməliyik. Biz müstəqilik, biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin, mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Azərbaycan Tarixi Muzeyində Cümhuriyyət ekspozisiyası iki zaldan ibarətdir və bu zalda olan bəzi yerləri, bəzi xüsusiyyətləri isə çatdırmaq istərdim, əziz sirdaşlarımız. İlk və ən qürur verici fakt İstiqlal bəyannaməsinin orijinal sənədləridir. 6 bənddən ibarət və əski Azərbaycan əlifbası ilə yazılmış, Azərbaycan dilində yazılmış nüsxə. Həmin sənədin fransız dilindəki orijinal, bir daha qeyd etmək istərdim, orijinal nüsxələridir və bu dəyəri çox böyük olan sənədlər Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən 2014-cü ildə tapılmış və may ayının 12-sində muzeyə hədiyyə edilmiş və indi də qorunub saxlanmaqdadır. Bunlar çox dəyərli
sənədlərdir. Burada Cümhuriyyətin Gəncə dövrü də, hökumətin Gəncədə yerləşdiyi həmin o binanın fotoşəkli, Cümhuriyyət dövrünə aid olan pul əskinasları və Azərbaycan qəzetinin surəti, müxtəlif fotoşəkillər, o cümlədən bizim üçün daha maraqlı olan bir xəritə də vardır. Qafqaz İslam Ordusunun Azərbaycana müzəffər yürüşünü əks etdirən Gəncədən başlamış müxtəlif məntəqələri dəf edə-edə son həmlə üçün hazırlaşan və nəhayət sentyabr ayının 15-də Bakıya mühasirəni yararaq, həmin o mühasirə sədləri də göstərilib, 3 istiqamətdən mühasirəni yararaq daxil olmuş qoşun hissələrinin sxemi bu xəritədə öz əksini tapır. Diqqət yetirək, Azərbaycanın müxtəlif yerlərində 1300-ə yaxın Türk əskərinin şəhid olması barədə məlumat var və bu yerlər Türk şəhidlikləri adı ilə hörmət və ehtiramla bu günə qədər anılır. Gördüyünüz stenddə isə Azərbaycan Demokratik Cümhuriyyətinin dövrünü əks etdirən çox dəyərli fotoşəkillər öz əksini tapır. Azərbaycan Cümhuriyyətinin 5 Nazirlər Kabineti olmuş və onlardan 4-cü Nazirlər Kabinetinin foto şəkli burada öz əksini tapır. Həmçinin burada başqa sənədlər də var. Cümhuriyyət dövrünə məxsus olan şəxsi əşyalar, foto şəkillər və xəritələr, o cümlədən sənədlərin həm surətləri, həm də orijinalları ilə tanış ola bilərsiniz. Əziz sirdaşlarım, biz sizi Gəncədən salamlayırıq. Gəncə Azərbaycanın ən tarixi və möhtəşəm şəhərlərindən biri. Azərbaycanın ərazicə və miqyasca ikinci böyük şəhəri. Müxtəlif dövrlərdə Azərbaycanın paytaxtı olmuş şəhərdən salamlayırıq sizi. Cümhuriyyətimizin tarixində Gəncə əsaslı rol oynayıb. 28 may 1918-ci ildə Tiflisdə Cümhuriyyət elan olunduqdan bir neçə gün sonra, iyun ayının 17-sində Azərbaycan hökuməti Gəncəyə gəlir və bunun da müəyyən tarixi səbəbləri var və o zaman Gəncə paytaxt elan olunur. Yeri gəlmişkən, tarixi adını bir neçə dəfə dəyişən Gəncənin həmin o tarixdə yenidən adı özünə qaytarılır. Azərbaycan ərazisi Türkmenistan müqaviləsindən sonra müxtəlif Rus adları ilə adlandırılarkən Gəncə Yelizavetpol quberniyası idi. Və məhz Cümhuriyyət dövründə bu qədim, əbədi ulu şəhərimizin tarixi adı özünə qaytarıldı. Düzdür, Sovetlər dönəmində 30-cu illərdə Kirovun adını əbədləşdirmək üçün bu Gəncə şəhərinin adı dəyişdirilərək Kirovabad adlandırılsa da köklü Gəncəlilər öz aralarında, lap elə insanlar arasında, cəmiyyətdə də söhbətlərində öz doğma şəhərlərini Gəncə adlandırırdılar. Və 90-cı illərdə tarixi ədalət yenidən bərpa edildi və şəhərimizin adı özünə qaytarıldı. Biz burada Gəncənin içərisində Cümhuriyyət dövrünün müəyyən tarixi prosesləri baş vermiş əraziləri sizə xatırladacaq və tarixi xronologiya ilə sizi tanış edəcəyik. Gəncəyə xoş gəlmişik hamımız birlikdə. ...1918-ci ilin 10 iyununda tarixi bir hadisə baş verdi. Bakıdan göndərilmiş bolşevik qüvvələri Gəncə üzərinə hücuma keçdilər. Amma Gəncədə yerləşən milli qüvvələr bu hücumun qarşısını nəinki aldılar. Hətta Bakı Sovetinin hərbi qüvvələrini darmadağın etdilər. Və bu böyük qələbədən sonra daha bir tarixi hadisə baş verdi. Düz bir həftə sonra Azərbaycan Milli Hökuməti Tiflisdən Gəncəyə köçdü və arxada gördüyünüz həmin o mülkdə bərqərar oldu. Beləliklə, 1918-ci il 17 iyununda daha bir tarixi hadisə baş verdi. Azərbaycan Hökuməti Gəncəyə gələrək buranı müvəqqəti paytaxt elan
etdi. Əziz sirdaşlarımız, biz sizə Azərbaycan hökumətinin Gəncədə fəaliyyət dövründə iclas keçirdiyi otaqları, Azərbaycanın ilk baş naziri Fətəli Xan Xoyskinin əyləşdiyi kabineti və digər tarixi yerləri göstərəcəyik. Universitetin qapılarından içəri keçən kimi o dövrün ahu havası sizi əhatə edir, əziz sirdaşlarım. Burada çox dəyərli sənədlər var. Bu sənədlərdən biri həmin dövrün xəritəsidir. Qafqaski Azərbaycan, Qafqaz Azərbaycanı və aşağıda Persitski Azərbaycan, Cənubi Azərbaycanın xəritəsi göstərilmək etibarı ilə o dövrün ahu havasını yarada bilən sənədlərdir. Çox dəyərli sənədlərdir. Burada Cümhuriyyət xadimlərimizin foto şəkilləri və təbii ki, Cümhuriyyətimizin görkəmli simalarının büstləri gözümüz önündədir. Pilləkanlarla yuxarı qalxırıq və iclasların keçirildiyi zalla tanış olacaq. Tarixi yerdəyik, əziz sirdaşlarımız. Gəncə şəhərindəki Dövlət Aqrar Universitetinin bax bu zalı Azərbaycan Demokratik Cümhuriyyətinin hakimiyyəti zamanı Gəncə dövründə iclas yeri olmuşdur. Həyəcanlı bir məqamdır, əziz sirdaşlarımız. Babalarımızın tam düzəngah bir yerdə, tarixin düzəngah bir yerində dövlət qurduğu və ilk qərarları qəbul etdiyi bir zaldan mən sizə xitabən müraciət edirəm. Beləliklə, Gəncə hadisələrinin xronologiyası 1918-ci ilin 19 iyunu. Azərbaycan hökuməti məhz həmin gün xalqa müraciət edərək bütün Azərbaycan ərazisində hərbi vəziyyət elan edir. Hərbi vəziyyətin elan olunmasına ilk dəstək verən Osmanlı İmperiyası idi. Türk-Qafqaz İslam ordusu formalaşdırılır və həmin zamanda Gəncədə yerləşir. Hədəf isə Bakını düşməndən azad etməkdir. ...1918-ci ilin 26 iyunu daha bir tarixi qərar Gəncədə qəbul edilir. Həmin gün Azərbaycan Xalq Cümhuriyyəti milli ordunun yaranması haqqında qərar qəbul edir. Ordu generalı Səməd bəy Mehmandarov ordunun qurulmasına başlayır. Azərbaycan hökumətinin növbəti mühüm qərarı iyun ayının 27-sində qəbul edilir. Həmin gün Nazirlər Kabineti Azərbaycan Türk dilinin dövlət dili elan olunmasını bəyan edir. Mənim ana dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı sənin varlığına bağlıdır dilim. Sənsiz adım haram, vətənim haram, ana südü kimi halalım dilim. Harda sən varsansa, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Əfəndilər, hamınızı təbrik edirəm. Azərbaycan vətəndaşlığı haqqında qanun qəbul edildi. Bu hadisə 1918-ci ilin avqust ayının 23-də baş verir və Azərbaycan vətəndaşlarının kimliyi haqqında qrafada milliyyəti Türk deyə qeyd olunur. Avqust ayının 28-də isə Gəncədə qəbul edilən qərar tarixi bir qərar idi. Həmin gün Nazirlər Kabineti tərəfindən xalq maarifinin, orta məktəblərin milliləşdirilməsi haqqında qərar qəbul edilir. Bu, çox vacib bir qərar idi. Bu qərarın nəticəsi kimi 19-cu ildə 100-ə yaxın
azərbaycanlı gənc Avropaya təhsil almağa göndəriləcək. Daha bir vacib qərar isə Azərbaycan qəzetinin nəşrə başlaması ilə əlamətdar idi. Qəzetin ilk baş redaktoru Ceyhun bəy Hacıbəyli idi. Bakıda ona Üzeyir bəy də yaxından kömək edəcək və Azərbaycan qəzeti işıq üzü görəcək. Gəncə Aqrar Universitetinin yanında olan bu tarixi mülkün müəllifi, memarı Abuzər Rızayevdir. Fəqət bu mülk kimə məxsus olub və neçənci ilə tikilməsi haqqında hələ ki dəqiq məlumatlar əldə etmək mümkün deyil. Bildiyimiz məlumat isə ondan ibarətdir ki, bu mülkdə Azərbaycan Xalq Cümhuriyyətinin muzeyi yerləşir. Onu da diqqətinizə çatdırım ki, əziz sirdaşlarımız, muzeyin yerləşdiyi mülkün bəzi otaqlarında Azərbaycan Xalq Cümhuriyyətinin hökumət üzvlərinin bir qismi əyləşiblər. O cümlədən baş nazirimiz Fətəli xan Xoyskinin iş otağı yerləşib. Fürsətdən istifadə edib hər iki mülkdə çəkiliş aparmağımıza görə icazə vermiş və bizim üçün hər bir şəraiti yaratmış Azərbaycan Dövlət Aqrar Universitetinin rəhbərliyinə dərin minnətdarlıq bildirmək istərdik. Sanki zaman geriyə hərəkət edir. Hər şey 100 il əvvələ qayıdacaq və qapı açılacaq. Azərbaycan Milli Hökumətinin ilk baş naziri Fətəli xan Xoyski qapıdan içəri keçəcək və öz iş masasının arxasına keçəcək, mühüm qərarlar qəbul edəcək və bütün bu qərarlar Azərbaycan naminə edilir. Hər şey Azərbaycanın müstəqilliyi və müstəqil bir dövlət olaraq dünyaya elan olunması və müsəlman şərqində ilk cümhuriyyətin yaranmasına həsr olunub. Bu muzeydə, İstiqlal muzeyində, Gəncədə çox dəyərli eksponatlarla tanış olmuşuq. Əşyaların bir qismi həqiqətən Fətəli xana məxsus olan əşyalardır. Amma otaqda gördüyünüz digər əşyalar cümhuriyyətçilərin nəvə və nəticələri tərəfindən İstiqlal muzeyinə edilmiş hədiyyədir. Gəncəyə gələrkən Aqrar Universitetin düz üzbəüzündə yerləşən bax bu muzeyə hökmən təşrif buyurun əziz sirdaşlarımız. Burada çox dəyərli eksponatlar həmin o dövrün abu havasını siz Cümhuriyyət muzeyində açıq-aşkar duyacaqsınız və buradan ən xoş təəssüratlarla qayıdacaqsınız. Yeni bir bağımsız ülkenin kuruluşunu bildiriyorum. Bütün vatandaşlarına etnik köken, din, sınıf ve cinsiyet gözetmeksizin eşit toplumsal ve politik haklar temin edecek. Azerbaycan Demokratik Cumhuriyeti. Hep birlikte bağlılık yeminimizi edelim ve yeni ülkemize yüksek sesle söz verelim. Bayrağımız dik. Bayrağımız dik. Ve asla devrilmeyecek. Ve asla devrilmeyecek. 1918-ci il sentyabr ayının 14-də Qafqaz İslam Ordusu 3-cü həmlədən sonra nəhayət ki, düşmənin müdafiəsini qıraraq şəhərə daxil oldu. Şəhərə 3 istiqamətdən girdilər. O cümlədən, bax təxminən bu istiqamətlərdən. Ordu şəhərə girən kimi əminəmanlığı bərpa etməyə, oğurluğu və digər xoşagəlməz hadisələrin qarşısını almağa, qiymətin bahalaşmasına, möhtəkirliyə qarşı mübarizə aparmağa başladı. Sentyabr ayının 15-i 1918-ci il Azərbaycan tarixinin ən şanlı günü kimi tarixlərə yazıldı. Həmin gün Türk Qafqaz İslam Ordusu Azərbaycan qüvvələri ilə bərabər Bakını, paytaxtı nəhayət ki düşmənlərdən azad etdi. Bu yolda çoxlu sayda şəhidlər oldu. Həm Türk əskərləri, həm də Azərbaycan hərbi qüvvələrinin əskərləri Bakının azad olunması yolunda canlarından keçdilər. Dağüstü parkda gördüyünüz həmin abidə bizim azadlığımız, bizim gələcəyimiz, işıqlı bugünkü gələcəyimiz üçün canından keçən Türk əskər və zabitlərinə, çavuşlarına qoyulmuş abidədir. Və Azərbaycanın müxtəlif yerlərində belə abidələr var. Türk şəhidlikləri var. Onların yanından keçəndə 1918-ci il döyüşləri zamanı canından keçmiş bu insanların xatirəsini yad etmək biz azərbaycanlıların borcudur. Onlar üçün dualar etməyi unutmayaq. Allah şəhidlərimizə rəhmət eləsin.
çiçekler açar. Kafkasya dağlarında çiçekler açar. Altın güneş orada sırmalar saçar. Altın güneş orada sırmalar saçar. Azərbaycan xalqı yenə ayağa qalxdı. Öz ərazi bütövlüyünü qorumaq üçün, öz müstəqilliyini bərpa etmək üçün və onu qorumaq üçün silaha sarıldı. Şəhidlərimiz oldu. Sonra isə Azərbaycanın müstəqilliyi uğrunda 1-ci Qarabağ müharibəsindəki şəhidlərimizi də burada dəfn etdik. Onlar 18-ci il hadisələrinin şəhidləri ilə qonşudurlar və ümidvaram ki, əbədiyyətdə də onlar birlikdədirlər. Allah Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş şəhidlərimizə rəhmət eləsin. Amin. Ana, mən şəhid oldum, yerim gözəldir, təkil ağlama. Vətən sağ olsun. Vətən sağ olsun. Beləliklə, 1918-ci il sentyabr ayının 15-də Qafqaz İslam Ordusu müsəlman qüvvələri ilə bərabər şəhərimizi düşmənlərdən azad etdi. Ertəsi gün Nikolayevski küçəsi ilə Qafqaz İslam Ordusu və müsəlman qoşunlarının hərbi paradı buradan müzəffər bir yürüş etdi. Bu hadisəni foto aparatında canlandıran, arxadakı binada yaşayan Səməd bəy Mehmandarov əbədiləşdirdi. Eyvanına çıxaraq öz fotoaparatı ilə keçən qoşunları foto şəklini çəkdi. Adın nədir? Fuad. Kimin oğlusun? Yaqubun. Yaqubun. Yəqin musiqiçi olacaqsan. Bəli. Mən isə tacir. Bəs sən? Həkim. Bəs sən? Nədir? Yaxşı. Danışa bilmirsən? Bilirəm. Onda cavab ver. Yaxşı deyil, bala. Canan Mehmandarov soruşanda cavab vermək lazımdır. O hələ özü də bilmir nəçə olacaq. Yox, bilir. Demək istəmir. Gözlərindən görürəm. ...18-ci il sentyabr ayının 15-də Qafqaz İslam Ordusu Bakını azad etdikdən sonra 2-cə gün keçmiş hökumət Gəncədən Bakıya köçdü. Bakıya köçərkən Azərbaycan Milli Hökuməti ilk dövrlərdə Metropol Mehmanxanasında, indiki Nizami Muzeyinin binasında yerləşirdi. Daha sonra Azərbaycan hökuməti Seyid Mirbabayevin mülkünə, Azneftin binası kimi tanıdığımız bu əzəmətli mülkə köçdü. Mülkün birinci mərtəbəsində həm də Britaniya konsulluğu yerləşirdi. Azərbaycan hökuməti Bakıda gərgin işə başlayır və bir-birinin ardınca maraqlı qanun layihələri və sərəncamlar verir. Növbəti ən böyük addımlardan biri isə müsəlman şərqində ilk parlamentin açılmasına yönəlmişdi. Bu hadisə hələ dekabr ayına təsadüf edəcək. Hələlik isə hələ ki gündəlik vacib işlərlə Azərbaycan hökuməti bilmərrə məşğul olur. 1918-ci il ağır bir dövr idi. Osmanlı İmperiyası Brest sülh müqaviləsindən sonra Mudros sazişinə əsasən tutduğu bütün əraziləri tərk etməli idi. Məlum idi ki, Qafqaz İslam Ordusu Bakını tərk etməlidir. Və bütün bunları nəzərə alaraq oktyabr ayının sonlarında Hacı Zeynalabdin Tağıyev filarmoniyanın binasında Nuru Paşanın şərəfinə böyük bir ziyafət verir. Və bu ziyafətdə bir çox dövlət xadimləri, o cümlədən Nuru Paşa özü də çıxış edir. Amma noyabr ayının 10-da Qafqaz İslam Ordusu Türk qoşunları Bakını tərk edirlər. Amma bu tarixə düşmüş bir hadisə idi və qardaş yardımını bu gün də biz böyük hörmət və ehtiramla anır
və həmin o qardaş yardımına bizə uzadılan ələ çox böyük qiymət veririk. Bu heç zaman unudulmayacaq və hər zaman qəlblərimizdə yaşayacaqdır. Uru paşa at belində, Türkiyədən Karsdan gəlir. Azərbaycan deyə deyə yenilməyə aslan gəlir. Dalğalanan Türk bayrağı istiqlaldan xəbər verir. Türkün şanlı tarixinə zaman əroğlu ər verir. ...1918 ilin 17 noyabrında Britaniya qoşunları Thompsonun başçılığı altında Bakıya gəldilər. Onların Bakıya gəlişində məqsəd Azərbaycanın müstəqilliyinin qarantı olmaq idi. Tezliklə Britaniyalılar öz konsulluqlarını açdılar. Onlar hər bir işə çox ciddi cəhdlə nəzarət edirdilər. Britaniyalıların Bakıya gəlişi də asan olmamışdı və 1918-ci il hadisələrində onların arasında həlak olanlar da olmuşdu. Elə bu yerdə yerinə düşər ki, söyləyim, 18-ci il qəribə bir tarix idi. Britaniyalılar Azərbaycana iki dəfə gəlmişdilər. Birinci dəfə Sentra-Kaspi diktaturasının dəvəti ilə polkovnik Stoksun başçılığı altında müəyyən hərbi qüvvə. Onların sayı 50-yə yaxın idi. İkinci dəfə isə adını çəkdiyim tarixdə 17 Noyabr tarixdə 1918-ci ildə Thompsonun başçılığı altında Britaniya nümayəndə heyəti 19-cu ilin ortalarına qədər Azərbaycanda qaldılar. Şəhidlər xiyabanındakı bu xatirə lövhəsi həmin o tarixdə həlak olmuş əskər, aşağı rütbəli və yuxarı rütbəli zabitlərin xatirəsinə ucaldılmış və Azərbaycan hökuməti tərəfindən qorunub hörmət və ehtiram əlaməti olaraq burada ucaldılıb. Bakının bu çətin günündə biz sizə kömək etməyi özümüzə borc bildik. Qara günə qaldıq, Rusiya batıb. Hələlik biz sayca çox deyirik, ancaq bizim arxamızda Böyük Britaniya dayanıb. Ədə, dost, Rus soldatdan çox eşkəyi var ki. Yeri, ara yeri. Dirşəyini ye. Azərbaycan hökumətinin növbəti addığı möhtəşəm addım noyabr ayının 9-da təsadüf etdi. Azərbaycan bayrağı haqqında qanun qəbul edildi. Bu bayrağın hazırlanmasında Azərbaycanın görkəmli ziyalısı və cümhuriyyətimizin ən görkəmli simalarından biri Əli bəy Hüseynzadənin böyük rolu vardı. O, Məhəmməd Əmin Rəsulzadəyə yazdığı məktubda bayrağın rənglərini, formasını və üstündəki simvolları açıqca bildirmişdi. Göy rəng, türkçülük, qırmızı rəng, azadlıq, yaşlı rəng isə İslama olan hörmət və ehtiram əlamətidir. Yəni, bizim bir müsəlman olduğumuzu bildirən simvoldur. Aypara bütün türk dünyasına aid olan bir simvol idi. 8 guşəli ulduz isə cənnətin 8 qapısına olan işarə və Azərbaycanda yaşayan 8 etnik qrupa aid idi. ...18-ci ilin 7 dekabrında Bakıda Nikolayevski küçəsində
Hacı Zeynalabdin Tağıyevin əsrin əvvəllərində qızlar məktəbi kimi inşa etdirdiyi mülkdə Azərbaycan Cumhuriyyətinin parlamenti öz işinə başladı. Parlamentin iclası açılarkən milli bayrağımız qaldırıldı və parlamentin üzvləri içəriyə daxil oldular. Binanın Hacı Zeynalabdin Tağıyev tərəfindən inşa olunmasını nəzərə alaraq Hacının özü də dəvət almışdı, amma ilk iclasda iştirak etmədi. Hacının dilindən çıxan sözlər isə bundan ibarət idi. Mən bu binanı tikdirdim ki, qızlarımız oxuyub ağıllı insan olsunlar. Amma bunlar başı ilə içəridə iclasa gedənləri işarə edirdi. Amma bunlar burada qavarilniya açıblar. Hacı qəribə bir insan idi. Azərbaycanın qeyrətli oğulları Azərbaycanın ilk parlamentinin iclasını açdılar və Azərbaycan xalqını təbrik etdilər. Amma iclas çox ağır bir şəraitdə baş tutdu. İş ondadır ki, Azərbaycan parlamentinin işinə, təhlükəsizliyə zəmanət verən ingilis hərbi hissələri biri təxminən burada, biri isə binanın digər hissəsində zirehli maşın qoymuşlar və bununla təhlükəsizliyə zəmanət vermiş kimi görünürdülər. Azərbaycan bayrağının binanın üstündən qaldırılmasına icazə vermirdilər. Uzun danışıqlardan sonra Britaniyalılar yalnız iclas keçən zaman Azərbaycan bayrağının qaldırılmasına razılıq verdilər. Bir şərtlə ki, iclas bitən kimi bayraq aşağı endirilsin. Birinci iclas olduğunu nəzərə alaraq və ilk dövrlərdə Britaniyalıların bu tələbi ilə razılaşmaq məcburiyyətində qaldılar. Amma hər halda, istənilən halda Azərbaycan parlamenti müsəlman şərqində ilk parlamentli cümhuriyyətin toplandığı iclas salonunda baş verən hadisələr yalnız bu ölkəyə, Azərbaycana məxsus idi. Bu bizim fəxr etdiyimiz, qürur verici bir faktdır. Unutmayaq. 1918-ci ilin 7 dekabrında müsəlman şərqində ilk parlament bizim ölkəmizdə, Azərbaycanda, Bakı şəhərində açıldı. Azərbaycanın dövlət bayrağı bütün beynəlxalq təşkilatların iqamətgahları qarşısında dalğalanır və Azərbaycanın dövlət bayrağı müstəqil Azərbaycanın başının üstündə dalğalanır və bu yüksəklərə qalxmış bayraq bundan sonra heç vaxt enməyəcək. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. 2018-ci il bəstəkar və müğənni Füzalə xanım Ağayeva Cəfər Cabbarlının şeirinə, sevdiyim şeirinə mahnı bəstələyir. Bu mahnı Azərbaycan bayrağına həsr olunub. Cümhuriyyətimizin 100 illiyinə və bayrağımıza həsr olunan zənnimcə ən gözəl və ən möhtəşəm əsərlərdən biri olaraq həm də tariximizə düşəcək. Mən Cümhuriyyət qurulan anda doğdum. Altın köksün hilal yıldız ışıqları öpüncə nuru səndən şah dağının gün doğuşu diliyor. Gəncə üsyanı baş tutanda atam doğdu. Bir səyahla könüllərə hey salamlar söylüyor. Güllələrdən dərik-dərik olmuş bayrağı evə gətir. O gündən həmin bayraq bizim ailəmizin əmanətidir. Əziz sirdaşlarım, bugün biz sizə Azərbaycan tarixinin ən şanlı günlərinin xronologiyasını təqdim etdik. Geniş danışmadıq. Bu haqda ədəbiyyatda kifayət qədər yazılıb. Əgər bu sizə maraqlıdırsa, hökmən vərəqləyib, onlar haqqında daha ətraflı məlumatlar əldə edə bilərsiniz. Bizim borcumuz sizə müəyyən məlumatları xatırlatmaqdır. Və bugünkü buraxılışımızda da biz bunu etməyə çalışdıq. Amma onu da söyləyim ki, belə tarixi xronologiyalara biz hələ irəlidə yenə də qayıdacağıq. Çünki
Baxmayaraq ki, Azərbaycanda Sovet hakimiyyəti quruldu, Sovet dönəmi barədə müəyyən mənfi fikirlər səslənsə də, bu dövrün özünün də müəyyən müsbət cəhətləri olub. İrəlidəki buraxılışlarımızda biz bunlar barədə də söhbət açacaq. Hələlik isə doğma şəhərim haqqında, doğma yurdumuz haqqında ən gözəl mahnılardan biri Azərbaycan mahnısı Müslüm Maqamayevin ifasında səslənsə, mənə elə gəlir ki, bugünkü buraxılışımıza nöqtə qoyar. Sirdaşı mavi ekrandan izləyə bilmədiniz? Eybi yox, Xəzər Media YouTube kanalına abunə olun və ürəyiniz istəyən zaman rahat baxın.